ağız boşluğuna qulluq ilk dönəmlərdən başlamalıdır. Uşaqlarda dişlərin professional olaraq təmizlənməsi 6 yaşından sonra başlayır, amma bu dövrə qədər evdə valideynin uşaqla bərabər məişət qulluğuna əməl etməsi gərəkir. İlkin olaraq süd dişlərinin ümumiyyətlə çıxma vaxtı uşaqlarda 6 aylığından başlayır. Bu dönəmlərdə valideyn uşağın dişlərini hər qida qəbulundan sonra pambıqla təmizləməsi kifayət eləyir. Amma ilərləyən yaş dönəmlərində isə evdə uşağa uyğun xüsusi diş məcunları alınmalıdır və uşağın yaşına uyğun diş fırçası müəyyən olunmalıdır. Sözsüz ki, bu seçim mütəxəssis tərəfindən həyata keçirilməlidir və ondan sonra bir valideyn olaraq hər birimizin üzərinə düşən əsas borcumuz uşaqlarda diş əti, ümumiyyətlə dişlərdə hər hansı bir problemin əmələ gəlməsinin qarşısını almaqdan ötürü uşaqlarımızı dişlərini vaxtı-vaxtında təmizləməyə təlqin etməliyik. Bu zaman biz bu prosesi necə həyata keçirə bilərik? Valideyn uşaqla bərabər bu prosesi bir sanki bir oyun, bir əyləncə halına gətirməsini tövsiyə edirik. Günün müəyyən stabil vaxtlarında diş təmizlənmə prosesi ailə ilə bərabər hamı ilə birlikdə həyata keçirilərsə, uşaq da buna həvəslənəcək. Artıq valideynlərin evdə etdiyini müəyyən bir vaxt, zaman keçdikcə, uşaq da özü avtomatik olaraq təkrar eləyəcəkdir. Uşaqlarda ilk daimi diş 6 yaşından çıxmağa başlayır. Artıq 6 yaşından daimi dişlərin çıxma dönəmindən professional olaraq həkimlər tərəfindən nəzarətə götürülməsi tövsiyə olunur. Çünki adətən valideynlərdə belə bir duyğu olur, bu süd dişidir, çürüsə də və yaxud da hər hansı bir problem olsa da, onsuz da bu dişlər gələcəkdə dəyişiləcək. O yüzdən həmin yaş dövrlərində uşaqların professional olaraq ağız boşluğunun qulluğuna, yəni mütəxəssislərə müraciət olunmasına heç də önəm vermirlər. Amma bu çox yanlış düşüncədir. Gələcəkdə daimi dişlərin normal, doğru, düzgün formada çıxmasından ötürü süd dişlərində sağlam olması, doğru, düzgün qulluğa ehtiyacı vardır. Bu yüzdən evdə valideynlərin üzərinə düşən əsas yük uşaqların vaxtı-vaxtında dişlərini fırçalamasına və eyni zamanda ağız boşluğuna doğru düzgün qulluq etməsinə təlqin etmələri gərəkir.